Milli Onkologiya Mərkəzindən dəvətli, Mərkəzin Baş Boyun Şişlər Şöbəsinin müdiri, cərrah-onkoloq tibb üzrə fəlsəfə doktoru Nazim Quliyev qırtlaq xərçənginin yaranma səbəblərindən və onun müasir müalicə üsullarından danışacaq. İnvaziv kardioloq Rasim Məhərəmovun təqdimatında həftə içi 5 gün ictimai kanalda. Bəli, biz proqramımızın ikinci yarım hissəsini artıq start verdik və bu arada studiyamızın qonağı artıq studiyamızda əyləşibdir. Bugün biz çox vacib bir xəstəliyi müzakirə edəcəyik, qırtlaq xərçəngindən danışacağıq. Səslənməsi belə çox pisdir, qırtlaq xərçəngi. Yəni, qırtlaq bir orqan kimi harada yerləşir, bunu bilmək lazımdır. Qırtlaq xərçəngi dedikdə nədən söhbət gedir, necə yaranır, kimlərdə yarana bilər? Özünü necə təzahür etdirir, yəni əlamətləri nədən ibarətdir? Bax, bu haqda əlbəttə mütəxəssis rəyi çox önəmlidir. Mütəxəssisə məsələ təqdim edəcəm. Beləliklə, Milli Onkologiya Mərkəzinin Baş Boyun Şişləri Şöbəsinin müdiri, tibb üzrə fəlsəfə doktoru Nazim doktor Quliyev bugün studiyamızın qonağıdır. Xoş gəlmisiniz. Salam əleyküm. Salam əleyküm. Artıq daha əvvəl də bizim proqramımızda qonaq olmuşsunuz. Ona görə də təşəkkür edirəm. Bir daha dəvətimizi qəbul edib iştirak edirsiniz. Nazim doktor, biz qırtlaq xərçənginə bəhs edəcəyik, amma öncə gəlin bildirək ki, qırtlaq xərçəngi nədir? Qırtlaq harada yerləşir? Hansı funksiyanı daşıyır? Primitiv ilkin məlumatları tanışdırırsınız. Mən çox bizim millətimizi çox əziyyət verməyəcəyim anatomiya ilə. Bəli. Mən nə demək istəyirəm? Qırtlaq bizdə xəstəmiz insanlarda qırtlaq boyun ön hissəsində yerləşir. Bu da görünür burada. Bu kəsikdə bu qırtlaqdır. Qırtlaq yuxarıdan qida gedmək üçün yol var. Burada qırtlaq udlaqdır. Arxasında qida borusudur. Qabaqda qırtlaq yerləşir. Qırtlaqda səs telləri yerləşir və nəfəs qırtlağın vasitəsilə ağciyərdən gedib gəlir. Qırtlaq bizim bədənimizdə funksiyaları çoxdur. Onun əsas funksiyası səs əmələ gətirməyində böyük rolu var. Biz danışmaqda qırtlağın mühüm yer tutur. Ağciyərdən hava qırtlağın vasitəsilə çıxır yuxarı. Hava insanın ağzına qəbul olur. Dodaqla, dillə danışanda sözlər əmələ gəlir və insan danışa bilir. Ondan başqa qırtlaq biz nəfəs alırıq burnumuzla, nəfəs alırıq və istər-istəməz mühitdə hava da çirkli olur və burundan hava girəndə burun boşluğunda o sinuslarda o hava təmizlənir, nəmlənir, temperaturu qaldırılır, istilənir və oradan hava gecir ağciyərə, ancaq hava tam da təmizlənməyə bilər və ona görə qırtlaqda səs teli nahiyəsində axıncı təmizlik, axıncı ştrix qoyurlar ki, o hava ağciyərə nisbətən təmiz girsin. İkinci funksiyası da qoruyucu funksiyasıdır qırtlağın. Ancaq ən birinin funksiyası fonasiyadır. İnsan danışmaqda böyük rolu var. Qırtlaq xərçəngi baş boyun xərçənglərinin arasında üçüncü yerdə gedir. Birinci, ikinci yerdə gedir baş boyunda dərinin xərçəngi, bir də qalxanvari vəzin xərçəngi. Ən çox onlar rast gəlirlər. Qırtlağın xərçəngi üçüncü yerdə gedir. Ümumiyyətlə, bütün xərçənglərin arasında qırtlağın xərçəngi 8-ci, 9-cu, 10-cu yer tutur. Bütün insan bütün xərçənglər arasında. Yaranma səbəbi, yəni niyə yaranır, hansı səbəblərdən yaranır? Yaranma səbəbləri orada çoxdur. Ən çox biz belə danışaq. Ən çox insanlarda qırtlağın xərçəngi təsadüf eləyir 55-75 yaş civarında. Yaranma səbəbi də ən çox burada bizdə gedir professional faktorlar. Məsəl üçün, sübut olunub ki, o insanlar ki, onlar elə yerdə işləyirlər ki, o udulan hava çirklidir. Məsəl üçün, neftin yanacaq... Yəni, peşə xəstələr, bəli. Məsəl üçün, ən çox xəstələrimiz bizim sürücülərdir, dəmir yolunda işləyən insanlardır. Hansılar ki, o havanı bütün günü udurlar. Məsəl üçün, götürək biz
avtomobil yolunu. Avtomobil yolu bir elə bir borudur. Onun içərisində havada tüstülər var və s. və s. O neftin yanmağı, benzin yanmağı. Onu insanlar hamımız uduruq. Ancaq biz yolda gündə 1 saat olar, 2 saat olar. Ancaq kim bu işlə professional məşğuldursa, bütün günü yoldadırlarsa, professional sürücülər və s. bu işlə məşğul olanlar, onlar səhərdən axşamda yolda o havanı udurlar. 2 metr yoldan çıxayırağa, ayrı havadır orada. Orada o neftin yanıqları, benzin yanıqları yoxdur. Orada təşərlərin o tormoz vaxtı şeyləri yoxdur. Ona görə orada təmiz ayrıcı havadır. Ona görə birinci yerdə qırtlağın xərçəngində personal amillərdir. Bir, ikincisi, tək sürücülər yox. Məsələn, elə peşələr var ki, məsəl üçün, o peşədə işləyənlər istər-istəməz metalın qırıntılarını, tozun qırıntılarını, məsəl üçün, daşın qırıntılarını udurla istər-istəməz. Bəli, o insanlar respirator giyinməlidirlər. Məsəl üçün, dülgərlər, məsəl üçün, bənnalar, onlar o daşı yonub eləyəndə, o respirator giyinməlidirlər özlərin qorunmaqca çox son giyinib eləmir. Onca o insanlar da risk qrupuna aiddirlər. Aktiv siqaret istifadəçilər aiddirlər mi? Bu ayrı bir mövzudur. Bəli, siqaret çəkənlərdə o qırtlağ xərçəngi şansa mən gəlməyi yüksəkdir. Məsəl üçün, onu da araşdırıblar. Aktiv siqaret çəkənlər adətən 15-20 ildən sonra onlarda qırtlağ xərçəngi əmələ gəlmə şansı 3-4 dəfə çoxdur. 3-4 dəfə çoxdur. Ümumiyyətlə, qırtlağ xərçəngində kişilər qadınlardan daha çox xəstələnirlər. Bu da çox güman ki, elə bu peşələrə aidiyyəti var. Qadınlarda kişilərdən nisbətən 8-10 dəfə az qırtlağ xərçəngi olur. Ən çox kişilərdə olur. Bir də bir dənə peşəni demək istəyirəm. O insanlar ki, çoxlu onlara peşəsi ilə əlaqədar çoxlu danışmalıdırlar. Müəllimlər, pedagoglar, lektorlar, hansılar ki, gün ərzində çoxlu danışırlar, onların səs telləri çoxlu hərəkət eləyir. Onlarda qırtlağ xərçəngi əmələ gəlməyi şansı çoxdur. Biz danışırıq qırtlağ xərçəngində. Qırtlağ xərçəngi insanda birdən-birə əmələ gəlmir. Onun gəlməyin səbəbləri var. Biz dedik ki, risk faktorlarını dedik. Biz dedik ki, hansı peşələr qırtlağ xərçəngini gətirə bilərlər. İnsan özünü qoruyub eləməsə, özünə fikir verib eləməsə, hansısa bir səsində dəyişir olub eləsə. Ancaq bəzi xəstələr var ki, onlar gətirə bilərlər qırtlağ xərçəngini. Məsəl üçün, xərçəng önü xəstəliklər var. İki dənə böyük qrupadır. Obligat xərçəng önü xəstəliklər, şişlər. Bir də fakultativ xərçəng önü şişlər. Obligat xərçəng önü şişlər orana aid. Məsəl üçün, qırtlağın papillomaları, diskeratozları, onlar 90% dönürlər xərçəngə. Xoş işdir, xərçəng deyil. Ancaq bu xəstəliyi vaxtında üstünə düşüb müalicə eləməsən, onlar dönürlər xərçəngə. Bu qaçırılmazdır. Fakultativ xərçəng, şişlər, xərçəng önü xəstəliklər isə, onlar həmişə dönmürlər xərçəngə. Onların xərçəngə dönməyi 20-30%-dir. Ancaq yenə də bunlar dönə bilərlər xərçəngə. Onun görə kişilən böyük qrupadır. Fakultativ xərçəng önü xəstəliklərə hansılar aiddir? Qırtlağın fibromaları, polipləri, onlar 20-30% xəstələrdə dönə bilərlər xərçəngə. Onun görə o da haçan bilinir insanda. Sual verə bilərsiniz ki, necə bilinir bu insanda? Necə insan bilsin ki, bunda bir problem var? İnsanın səsi dəyişir. Ən birinci. İnsanın səsi dəyişir. Bu, insan bunu hiss eləyir. İnsan bunu hiss eləyəndə, səsi dəyişməyə görüb eləyəndə, gedməli həkimin yanına, elementar olaraq xəstəyə qırtlanı baxandan sonra hamısı aydın olur. Bir dənə də, üzr istəyirəm. Səsin dəyişməsi deməli, buna bir işarə edə bilər. Bəli, bəli. Bir dənə də, ümumi bir dənə xərçəng gətirən bir xəstəlik var. Xaniki laringit. O, mən bir yer dedim sizə ki, o peşə, o sürücülər, lektorlar, onlar kim səsdən... Onlarda xaniki laringit
xəstələrin 90%-ində var. O xroniki laringit əvvəl olur kataral, haçan hiperplastik olanda, xroniki laringit üstündə artıq ətəməyə gələndə artıq bu xəstədə səs dəyişir və bu xəstə gedməli həkimin yanına ki, gələcəyin problemlərin aradan götürsün. Ən vacib bax budur. Əslində biz az öncə vurğuladınız, biz davamlı şəkildə hər ay artıq siqaretin orqanizmin zərərlərindən danışanda, bax bu xərçəng xəstəliyinin yaranma riskini artırdığını hər zaman vurğulur. Siz çox yerinə düşdü ki, qırtlaq xərçənginin də 3 dəfə artıq olması bu statistik olaraq çox böyük bir rəsində rəqəmdir. Bəli, bəli. Deməli, buyurun, doktor. Bütün söhbət gedir, biz danışdıq indi ki, bu xəstəli hansı risklər bu qırtlaq xərçəngi gətirə bilər. Biz söhbət elədik ki, hansı xəstəliklər olur, hansı peşələr olur bu xəstələr, hansı peşə işləyən insanlarda qırtlaq xərçəngi əmələ gəlmə şansı çox olur. Müayinə haqqında danışmaq lazımdır. Necə bu xəstəliyi təyin eləmək olar? Bəli, çünki indi biz dedik, səs dəyişmək, çox bir çox insan təşvişə düşür ki, məndə səs dəyişir. Mənim səsim dəyişibidir, özəlliklə qış fəslində soyuqlayan insanlarda hər kəs təşvişə düşə bilər. Bəli, buyurun. Deməli, ən yaxşısı xəstə gedir lor həkimin yanına, şərt deyil gəlsin, onkologiya gəlsin, şərt deyil. Geçsin lor həkimin yanına, xəstəyə qeyri-düz langoskopiya eləsinlər heç olmasa. Səs tellərin baxsınlar, görsünlər orada necədir vəziyyət və orada hansısa bir problem, artıq ət, hansısa bir papilloma, bir artıq ət, bir ödəm əmələ gəlibsə, onda bu xəstə daha ciddi üzlə məşğul olmalıdır. Onda xəstəyə endoskopik müayinə olunur, lazım olsa endoskopiklə bir yerdə, o törəmədən, o şübhəli bir yerdən götürülür analiz, biopsiyə, o əkilir və ondan sonra xəstəyə daha dəqiq diaqnoz qoyulur və ondan sonra müalicəni eləyə bilər. Diaqnozu qoyandan sonra. Deməli, qırtlaq xərçəngi... Olar mən yerə çəkəm? Əlbəttə, buyurun. Buyurun, lövhənin önündə daha əyani şəkildə görək. Deməli, bizim orada o... Bizim buyurun, o... qarşı tərəfdən dayanaq. Aha. Mülacdə orada ümumiyyət göstərilib və qırtlaq göstərilibdir. Ancaq mən istəyirəm sizə o yandan göstərir. Mən istəyirəm sizə göstərim onu necə biz xəstəyə baxanda yuxarıdan, necə səs telləri görünürlər. Və insanlar onu bana salar. Yuxarıdan baxanda səs telləri bax belə olur. Bu sol səs teli, bu sağ səs teli. Bu endoskop vasitəsilə girib baxdığımız zaman gördüyümüz mənzərədir. Bəli. Burada yerləşir qida borusu, bizə ağlı deyil. Bu nəfəs yoludur. Hava buradan gəlib gəlir. Səs telləri də belə tərpənirlər. Deməli, elə burada mən indi danışmaq istəyirəm ki, bir yaxşı söhbətləri ki, müayinə eləyəndə əyəm xəstədə xərçəng təyin olunubsa, müalicəni eləməyən əvvəl vacibdir xəstənin xərçəngin mərhələsini düzgün qoyaq biz. Deməli, bütün xərçənglər kimi qırtlaq xərçəngin 4 dənə mərhələsi var. Birinci, İkinci, üçüncü, dördüncü. Birinci mərhələdə mən göstərim, səs telini göstərmək istəyirəm mən prosesi, o bizim izləyicilərimizə daha asan da olacaq. Əgər xəstədə şiş bir tərəfinin bir hissəsini tutubsa, bir tərəfin bir hissəsini tutubsa, mənə bu xəstəmizdə qırtlağın xərçəngin birinci mərhələsidir. Əgər şiş tam tərəf tutubsa, bütövlükdə bir hissəni tamamilə. Bir hissəni tutubdur və obis tərəfə keçməyibdir. Bu ikinci mərhələdir. Üçüncü mərhələdə şiş keçir bu tərəfə, yenə şiş qırtlağın içindədir, ətraf toxumalara sirayət eləmir. Şiş sırf qırtlağın içindədir, ancaq keçibdir o biri tərəfə, bu üçüncü mərhələdir. Dördüncü mərhələdə isə onu çəkmək alınmayacaq, şiş qırtlağdan kənara çıxıbdır. Boyun ön əzələrinə, məsəl üçün, keçibdir
qida borusuna məsələn. Yəni vizual görünürmü? Vizual görünə bilər, yumşaq toxumaya çıxanda şiş. Bir də qida boru keçəndə şiş xəstə udqunma aktı çətinləşir. Bax, bu 4 dənə mərhələdir və buna aslı olaraq müalicənin taktikasını biz həll edirik. Həm xəstəmizdə birinci mərhələ qırtlaq xərçəngidirsə, iki cür müalicəsi var onun. Birinci müalicə lazerlə şişin götürülməsi, lazerlə. Boynundan kəsik aparılıb eləmir, xəstə ümumi narkoz altında ağızdan aparatla girilir və lazerlə bu şiş, bu səs tertəmiz götürülür radikal olaraq. Bu radikal əməliyyatdır və çox gözəl nəticə verir. İkinci belə xəstələrdə şuar müalicəsi eləmək olar birinci mərhələdə. Bu da yaxşı nəticə verir məsəl üçün. Şuarı biz kimləri istifadə edirik? Yaşlı adamlarda, o adamlara ki, ümumi narkoz vermək olmaz, ya ki, xəstə istəmir heç əməliyyat olunsun, onlara bir şuar müalicəsi təklif edirik məsəl üçün. İkinci mərhələdə, yenə də orada da iki cür müalicə var. Ekonom əməliyyatdır bunlar. Qırtlaq, xəstə qırtlaq qalır yerində. Yəni ağızdan aparatla aparat yeridilir qırtlağa və lazer üsulu ilə götürülür bu nahiyədən bura qədər tam şiş götürülür. Gerçəsən tamam götürülür. Bəli, götürülür. O daha geniş götürülür. Ancaq xəstənin qırtlaq qalı yerində, danışmağında, nəfəs almağında heç bir fərq olmur və ən vacib xəstələr çoxsa qorxurlar. Boğazı deşiyi olmur xəstələrdə. Onlar bizə kimi ağızda nəfəs alırlar, eləyirlər. Təəssüflər olsun, bizim yanımıza xəstələrin 65% gəlir 3-cü, 4-cü mərhələdə. Çox təəssüflər olsun. Və o mərhələdə ekonomlu əməliyyat, balaca əməliyyat, lazer üsulunu əməkləmək mümkün deyil. Ağırlaşmış formada gəlir. Bəli, şiş bura gəlirsə, biz buranı götürmək alınmayacaq. Onda tam qırtlaq çıxır yerindən xəstədə. Və xəstədə həmişəlik dəlik qalır boyun ön hissəsində. Neyin yəsən? Bu da radikal əməliyyatdır. Bu gözəl nəticələr verir. Ancaq bu böyük əməliyyatdır. Əməliyyatdan sonraki dövrdə çətin keçir bu xəstələrdə. Zond qoyulur xəstəyə. Xəstə 2 həftə zondla qidalanır ki, udlaq tikir, sağalsın, eləsin. Bu daha böyük əməliyyatdır. Ancaq bunun rəqəmləri çox gözəl sağalma rəqəmləri biz əldə edə bilirik. Biz proqnoz haqqında fikirlərimizi söyləyəcəyik, amma əlbəttə bizim görüntülərimiz var. Milli Onkologiya Mərkəzində əlbəttə Nazim doktorun görüntüləridir. Gəlin sizlərlə paylaşaq. Xatırladıram ki, bugünkü verilişimizin, sağlam yaşamaq verilişinin ikinci yarım hissəsinin qonağı Milli Onkologiya Mərkəzinin baş boyun şişləri şöbəsinin müdiri, tibb üzrə fəlsəfə doktoru Nazim Quliyevdir. Biz bugün qırtlaq xərçəngi mövzusunu müzakirə etdik. Kifayət qədər ciddi mövzudur və ciddi də yanaşılır əslində. Çox böyük uğurlar var. Çox bu lövhədə çəkilən şəkillərin izahını əgər dinlədikdə çox kifayət qədər böyük bir müalicəsində zaman qət edildiyi və elmin çox yüksək nailiyyətlərinin olduğunun fərqinə varmış oluruq. Biz proqnozdan bəhs edək, müalicədən sonra xəstələrin aqibəti və müalicənin uğurluq nəticəsi faiz etibarilə necədir? Ümumiyyətlə danışanda qırtlaq xərçəngindən mən demək istəyirəm ki, qırtlaq xərçəngi yaxşı sağalan xərçənglərdən biri sayılır. Baxın, üçüncü mərhələ dedim mən sizə.
üçüncü mərhələdə biz xəstəyə radikal əməliyyat eləyirik. 40-ların çıxardığı xəstələrdə və orada üçüncü mərhələdə proqnoz 55-70% xəstələr tam sağalırlar. Tam sağalırlar. Çox az bir belə xərçəng növləri var ki, 3-cü B mərhələsində belə gözəl rəqəmlər olsunlar. Bu, indi anatomik olaraq bu orqan belə xüsusiyyəti var bunun. Ümumiyyətlə, əgər 3-cü mərhələdə belə sağalma faizi varsa, 1-ci, 2-ci mərhələdə daha gözəl nəticələr var. Deməli, hamı statistikadır. Mən qarant sözünü sevmirəm, qarantisə beləcəkdir. O, biraz düz söhbət deyil. Ümumiyyətlə, 1-ci, 2-ci mərhələdə, 1-ci mərhələ qırtlar xərçənginin əyəm xəstəyə göstərdiyim kimi balaca, ekonom, lazer üsulunu əməliyyat eləsək, orada proqnoz təxminən bir 90-95-98% tam sağalmadır. Xəstənin boğazı qalı yerində, danışmağı qalı yerində, qidalanmağı qalı yerində, dəli yoxdur boğazında, bir kimi insandır. Və adam sağalır, xəstələrin 90-dan çox faiz sağalır. İkinci mərhələdə yenə də ekonom əməliyyat eləsək biz, lazer üsulunu əməliyyat eləsək biz, xəstələrin 80-90% sağalır. Gözəl rəqəmlərdir. Yenə xəstənin boğazı qalır, yerində danışmaq, yemək, qidalanmaq hamısı yerində qalır. İnsan bizdən fərqlənib eləmir, öz qapanmır özünə ki, məndə burada dəlik var, danışmağım çətinləşib eləyib, belə-belə şeylər. Onun görə, 1-2-ci mərhələdə gözəl rəqəmlərimiz var. 4-cü A və B mərhələsi var. 4-cü B mərhələdə ümumiyyətlə malcı olunmur xəstələr, olunur, palliativ malcı olunurlar. O xəstələrdə ki, 40-lar xərci uzaq orqanları metastaz veribdir, orada proqnoz çox pisdir. Orada proqnoz bir illik yaşama təxminən 10-15%-dir. Əm 4-cü A mərhələdirsə, uzaq metastaz yoxdursa və xəstə əməliyyat önü kimioterapiya alır, sonra operasiya olunur, sonra da şüamada salırsa, orada yenə də sağalma yoxdur, ancaq xəstələrin 30-40% 3-4 il yaşayırlar. Bu gözəl rəqəmdir. O mərhələ üçün bu rəqəmlər o gözəl rəqəmdir. Ancaq mən nə demək istəyirəm? 10 il bundan əvvəl bizim Milli Onkologiya Mərkəzimizdə, 15 il bundan əvvəl 40-ların xərçəngi 1-2 mərhələ bizdə ildə təşdik 3 xəstələr gəlirlər bizim yanımıza. Xəstələrin 80-90% gəlirdi 3-cü, 4-cü mərhələdə. Və xəstələrin çoxsuna biz böyük əməliyyatlar eləyirdik. Ancaqıncı 10-15 ildə biz bu cəmaatla, biz insanlarla marifləndirmə aparandan sonra biz rayonlara gelib orada rayon cəmaatlarına, Bakın rayonlarında skinning aparır bir cəmaatlara, orada xərçi önü xəstələri tapırıq 40-larda məsəl üçün. Xərçi önü xəstələri tapırıq, aşqar eləyirik. Xəstə heç bilmir navanı, səsin batıb deyir, ancaq orada bağlıca bir nöqtə var. Onları biz aşqar eləyirik və xəstələri biz indi bizdə şöbəmizdə xəstələrin 30-35% 1-2 mərhələ gəlir yanımıza. Biz bunları axtarırıq. Tapırıq, xəstələrlə söhbət eləyirik, insanlar marifləndirir, bunun böyük rolu var. Bu ilə bizim Milli Onkologiya Mərkəzi çox məşğuldur. Ona görə ki, nə qədər, bu rəqəmləri mən dedim sizə, nə qədər tez xərçəngi aşqar eləsək, o qədər tez də o qədər yaxşı xəstə malcı alacaq və o qədər yaxşı proqnoz alacaq xəstə. Sağalma şansı çox olacaq. Mən həmişə deyirəm, xəstələrimizə deyirəm, hamıya deyirəm ki, xərçəngdən qorxmaq lazım deyil. Onu vaxtında aşqar eləsin, o da bir bütün xəniki xəstəliklər kimi sağalan bir xəstəlikdir. Orada qorxmaq lazım deyil. Ancaq hər yarım ildən bir yoxlanmaq lazımdır və insan öz bədəninə qulaq asmalıdır ki, məndə bir problem var, udqunmağım çətindir, orada bir problem var. Onun insan özü gəri məşğul olsun. Əsas odur, vaxtında müraciət olunsun. Çünki 4-cü mərhələdən biz bəhs etdik A və B formaları. Bu ağırlaşmış formalardır, bir daha mən xatırladıram. Təşəkkür edirəm sizə, Nazim doktor. Dəvətimizi qəbul edib, iştirak etdiniz və maraqlı məlumatları bizlərlə, tamaşaçılarımızla bölüşdünüz. Və düşünürəm ki, çox önəmli bir mövzudur, həyatımızı təhdid edə bilər, amma xərçəng xəstəliyindən çox gözəl vurğulandı, qorxmaq lazım deyil, əgər vaxtında müraciət edirsinizsə, əlbəttə ki. Və Depovit D3 vitamini icazənizlə sizə də ənənəvi olaraq təqdim edəcəm. Mən sizə təşəkkür edirəm.
Və DFOVD 3 vitamini əlbəttə D vitaminidir, D3 vitaminidir və orqanizmdə kalsiumun mənimsənilməsi üçün əvəzsizdir və D vitamini orqanizmamızda kifayət qədər azdır, xüsusilə payız və qış aylarında. Deyə bilərəm ki, bizim elə yaşadığımız coğrafiyada demək olar ki, 90%-dən çox insanlarda D vitamini, A vitaminozu vardır. Və bu da sümüklərin erkən vaxtda kövrək olmasına, yəni sümüklərdə olan erkən yaşlanma, belə deyək də, osteoporoz prosesinin baş verməsinə və eləcə də müxtəlif sümük deformasiyaları ilə özünü göstərir ki, bu da sümüklərin inkişafı dövründə övladlarımızda, uşaqlarda daha da çox bariz şəkildə özünü göstərmiş olur. Təşəkkür edirəm sizə, bugün vaxt ayırdınız və bizimlə bərabər önəmli məsələləri müzakirə etdik və sizlər də buna agah oldunuz. Əsas odur, yenə deyirik, zamanında müraciət edin. Sağlam Yaşamaq efirdə idi. Sabah nələrdən danışacaq, siz anonsdan onu izləyəcəksiniz. Bugünlük isə sizə hələlik deyirəm.